Salam əziz tamaşaçılarımız, ənənə boxçası efirdədir. Ənənə boxçası bu dəfə Abşeron yarımadasından sizi salamlayır. Burada çox gözəl bir xınayaqdır. Adət ənənə ilə çəkib sizə göstərəcəyik. Getdik. Baxdım ki, yenlərdə mənim kimi sevgilər uzun olsun. Uzun olsun, sevginin gələ saxlayasın ürəyində. Bax, hanım sizin şəklinizi ürəyinin başında gəzdirir. Bəs siz harada gəzdirirsiniz şəklin? Mən də cibimdə. Baxdır deyəsən, gəlin bir-bir evlənə. Sənsən, Mazur. Canlıyım, sənin. Adətən ki, üzərin külünü boynun ardına vururlar. Evləri dağ olaydı, haqışda, dörd yanı bağ olaydı, haqışda. Gəlmiş ki, oğlan evinə, artıq hazırlıq işləri, bax, bu qapıdan bəllidir, bilinir ki, bura toy evidir, amma həyətdə heç kəs yoxdur. Salamlar, necəsiz? Xoş bizə gəlmiş. Sağ olun. Sahibəsi siz. Bəli, bəli. Bəyimizin anası sizsiniz. Nə gözəl. Necəsiz? Adınız necə? Sağ olun. İltima. İltima? Bəli. Nə adınız, nə göç adınız var? Nə deməkdir o? Bilmirəm. İltima, örgənər yox. Gül bülbülün nəfəsidir. Sağ olun, çox sağ olun. Necəsiz? Çox sağ olun, qadınım. Can, necəsiz? Adınız nədir? Ceyran xanım. Ceyran xanım, nə gözəlsiz. İnşallah həmişə belə xeyir işlərdə görüşək sizi. Sağ olun, çox sağ olun. Bəyimizin nənəsisiz. Bəli. Ata nənəsi. Ata nənəsi. Nə işlər aparsınız burada, nə işlər? Burada hər işlər, hər işlər. Artıq bəzəmsiz xonçaları. Salam. Salam, salam. Mən... Əmsin yoldaşı. Əmsin yoldaşı olaraq hansıdır xonçanız? Hansını hazıram? O da hamısını, meyvəni. Meyvəni gətirmişsən. Sonra paxlavanı. Nənə, bəs sizin xonça hansıdır? Nənə. Bilirəm, min əvənizin toyudur da. Sorma gülüm, sorma gülüm. Bir an belə məndən ayrı qalma gülüm. Əmsi gil gətirib. Bu birisi, birisi də indi görəsiz. O da bir başqa. Son ayaqda hansı bölgən adətən nə hissi iləndir? Qarabağ. Qarabağ bölgəsi. Qarabağın hansı? Xocavənd rayonu, Qaradağlı kəndi. Dağlıq Qarabağ. Siz Xocavəndin, Xocavənddəsiniz. Bəs siz? Siz də elə. Orada da belə gedirdi xınayaq. Bəli, bəli. Dövrünüzdə də bəli, belə xonçalar bəzənir. Xonçalar bəzənirlər. Bundan da yaxşı, bundan da gözəl, bundan da belə qədər şən, çalğı ilə. Hamısı, qadana. Özünüzün xınayaqınız olmuş. Olub, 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 yaxşı. Mənim xınayaqdım, mən 7 qoyun kəsiblər. Qurban, mənim yoldaşım tək olub. Onu qaynənim bir ziyaret eləmişəm ki, mənim gəlinim gələndə, xınayaqda gələndə, əğınatda 7 qoyun kəsiblər. İlk gəlin siz olmuşsunuz. Elə əvvəl axır mən olmuşam. Bir oğlanlar. Xınayaqınız 7 qoyun kəsiblər. Bəs toyda neçə qoyun kəsiblər? Toyda da çox, 20. Tək oğlandı, 20 qoyun kəsdilər toyda, cəmaat iş gün. Toy oldu. Həyat toyu, mağar toyu, kətdə yerə idi. Xınayaqda orada məclislərdə necə keçir? Bax, indi xüsusi bir proqram vasitəsilə keçirlər, həyata keçirlər, xüsusi qruplar şəklində. Yemək otururdu, xınanı düzəldirdilər, oğlan evi gəlirdi. Qız evi də qəşər şey, nə lazım yeməyi, içməyi, pişməyi, düşməyi. Yeməklə, içməklə, çalı ilə xınanı qoyurdular. Əlinizi, ayağınızı xına qoyurdular? Ərə yox, əllərə xına qoyurdular, adımızı yazırdılar, onda da əllərə. Məsələn, mənim əlimi yazmışlar, Adil, bu tərəfində Ceyran. Bu ad məsələsi o vaxtdan var imiş. Mən elə bilirdim ki, bu təzə dəbə gəlib, kimlər yoldaşlarının adlarını yazırlar. Gəlimdir bu da. Hə, mənim gəlimdir. Necə gəlimiz var? 7 gəlim var. Ay, maşallah. Maşallah gününüz olsun, hə. Siz ilə bir yerdə qalmırsınız? Qalır, işimiz bir yerdə qalır, qalanda, kirada, orada, burada da, qaşqınıq, hə. Amma özünüz bircə gəlin olmuşsunuz, qaynananızla aranız yaxşı olub. Gəlinləriniz necədir, aranız? Əla, gəlinlərimə canım qurban, gözəldir gəlinlərim, birinci gəlin iltimadır. Hə, odur. İltima adı nə deməkdir? İltimadır, hə, iltiması nə bilmirək qurban, anası qoyubdur. Mən
deyim qonçalara baxım, sonra söhbətimiz davam edir. Deyirəm bu aynən yoldaşınız qohumunuz deyildi? Mən yoldaşım, yox, yox. Yadıdır. Kəndliydim, o Qaradağlı. Mən Xankəndən ora getmişəm, əlimişəmişəm. Orada həyatımı orada qurmuşam. Orada birbirinizi bəyənmişsiniz, xoşunuzdur. Sevişmişik. 40-50 ilə birbirimizi sevirik hələ. Allah ömür versin, bundan bir sonra bir 50 ilə birbirinizi sevəsiniz. Çox sağ ol. Bu gəlinimizin pal-paltarı. Bu qonçanı kim hazırlayır? Bura ancaq pal-paltardır. Bu gəlinimizin xınası, bugün bunu açacaqlar. Burada da paltarlarını. Salma gönül, çəkər buraları kim bükür? Alıb. Hə, bükməyiblər yəni. Dedim, hə, soruşacaqdım ki, nə gözəl büküblər bunu. Bu paxlavanı. Hə, bibi. Burada şirniyyat qonçası. Bu şirniyyat qonçasıdır. Bu da gəlinindir. Hə, bu evindir. Bu da evindir, yoxsa gəlinindir. Bu kosmetikasıdır. Bəyimizin bacısı subaydır. Deyəm, yan qonçaları çəkək yəri. Bu da gəlinindir, hə? Bunlar da gəlinindir, şam qabları. Burada gəlinindir. Əsas xonça budur, bu. Qızıllara mı? Qızıllar yoxdur. Bu qızıl xonçası deyil, hə? Hansını sevim görən, iki gözəl görmüşəm. Bu gəlinin darağı, hamam dəsti. Bu da konfetləri. Konfetlər yaxşı dizaynda bəzədilib. Bu nabatdır. Bunu bəyin uşağı olandı. Gəlinlə bəyin uşağı olandı. Qədən alım. Bu hamısı həyatda da mənə ənənədir. Gəlir yavaş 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 yavaş. Bunu parça kəsdə göstərirlər də. Bu gəlinin nədir? Ayaqqabısı, bu gəlinin paltarı. Bugün parça kəsdə olmayacaq. Xoşbəxtçilik. Saadət, uzun ömürlü evliliyi olmalıdır. Bunlar da olmalıdır da. Bunlar da olmalıdır, onlar da olmalıdır də. Bunlar birinci dərəcəli yox, ikinci dərəcə. Amma ən xoşbəxt yaşamaq uzun ömürlükdür. Bax, mən yoldaşımla 66-da həyat qurmuşam. İndi neçənci ildir? 10-15. Düz 49 ildir. Bir ildən sonra 50-li qızıl toyum olacaq. Onu da sizi gətirəcəm. İnşallah. İnşallah sizi gətirəcəm. Qızıl toy nə vaxt olacaq? İyul ayının 11-də. Harada eləyəcəksiniz? Lazım onun yerdən, restoranda. Rayonda. İnşallah, inşallah. Bu sevgidən neçə uşaq var? 7 oğul nağd bildim, 7 gəlin var. Oğlum 2 qızım, 10 uşağım var. Medal verdilər sizə. Medalına var. Bir sunqamda. İstərim bir dən baxımda. Bir bu qızıl medalı axır görək də. Gəlinin ayaqqabısı, şuvası, hər şeyi alıblar. Da nə istəyir? Tapdınız nənə? Can, nə gözəl kaşloku var balaca medalın. Mat gerayin. Qəhrəman ana. İndi bu qızıldandır da. Hə, hə, bax bunu. Boynunuzdakı da qızıldandır. Bu da qızıldandır. Nə var bunun içində? Bunun içində. Siz mənə bunu verin, mən saxlayım. Bunun içində həyat yoldaşım mənəm. Mən bunları, mən bunu göstərməkdə məsələm olacaq, oğlum. Bax, bu indiki gəlinlər də, mənim kimi sevgilər uzun olsun. Uzun olsun, sevginin gələ saxlayasın ürəyində. Gedəsən, qayıtmayasın. Gedəsən, maneləyib çıxmasın. Çıxmayasın. Bəli, qaynanam olubdur. Nəfər oldu bəyim? Yaxşı, yaxşı qaynanələrim olub. İkisi rəhmətə gedib, Allah rəhmət eləsin. Biri durur ancaq. Biri qaynanamın bacısı olub. Biri qaynanamın anası, bir də qaynanam özü. Qaynanam özü ilə anası rəhmətə gedib, amma xalası Hecəblə bizim anamızdır. Onu gözümüz üstə saxlayırıq. Bacısın, qaynamın bacısın. Köhnə qızıllardan ilə bir dənə bu qalıb. Hə, o qalıbdır. Heç nə müasirdir. Hə, bax, bax. Onu yaraşdı. Səs... Əla. Qəhrəman olmasan da. Olmasan da, çək, o çəksin. Çək. Bu da qızımız. Bu da qızımdır. Hə, oxuyur, hə, oxuyur. Maşallah, maşallah. Maşallah, kimimiz olsun ama. Hə. Hə, yaxşı.
Sizin 8 oğul, 3 kızınız var. 2. 2 kızınız, hə. Evet. 2 kızınız var. O 2 dənə qızdan ən çox bu qız istəyirsiniz. Mən balaca qızlıyam. Ən çox damcı, hansınız? Damcıyı, damcı. Bana hiss olunur, maşallah hiss olunur. Təbrik eləmək istəyirsiniz. Hə, qardaşım oğlunun bir gün xanasıdır. Siz də, bibi olaraq nə verdiniz? Qonşular namazı mən düzəltmişəm. Artıq bölüşdürdülər, hər kəs dedi ki, bu mənim, bu mənim, bu mənim. Qonşuları düzəltməkdə hamısını özüm... Dizaynerin özüm vermişəm. Özünüz belə xüsusi olaraq heç nə vermədiniz? Vermişəm, pul vermişəm. Həqiqətən, gizli deyilsin. 300 manat. Gəlin, cehizləri gəlib artıq. Bəli, bəli, bu da yatar otağıdır. Seçin. Seçin, kızım, seçin. Hə, bu gəlin özü gətirib də bunlar. Özü gətirib, bəli. O, bayaqki o mebeldəsi, qonaq otaqda gəlinin cehizləri idi. Bu da gəlinin cehizidir, anası verdi idi. Bəli, bəli, o da. Hə, yaraşdırdılar. Allah xoşbəxt eləsin. Mehriban olsunlar, böyükləri yolunu saxlasınlar, qaynatasının, qaynənəsinin nə desə onun sözündə baxsınlar. Sözə baxsalar, yaxşı olacaq. Baxmasalar, özləri bilər. Bu gəlinin adiyalları, cəhizləri, dəsmalı. Hər şey, sağ olsun, müdav olsun. Burada da gəlinin, pal-paltarı. Adınıza da yaq gəlindir. Adı nədir gəlinin? Nihal. Gəlinin adı Nihal, oğlanın adı? Şöhlət. Şöhlət. Maraqlı atlar var bugün burada. Burada da gəlin tost oranı. Tost oranı, başqa, ələ başqa. Yürəyimi kimə deyib maraq yadımdan soğusam sən məni yanmısan otlara salmısan ardasan maraq gecələr yatmıram çün səni tapmıram da sənsiz dolanmıram ardasan maraq ay maraq ay maraq sənsən maraq Necə say baba? Çox sağ ol, ay mənim gözəl qızım. Çox xoş gəlmişsən sən bizim bu xeyir işə. Allah da Allah həmməşə səni xoşbaxt eləsin. O çəkən apayatırdan bir yerdə, yoldaşlarınla. Həmməşə belə gözəl verişlərə gələsin. Bu mənim nəvəmdir. Çox xoş gəlmişsən. Elə bir həmməşə arzu eləmişik ki, bizim məclislərdə sən iştirak eləyəsin. Verilişlərini izləyirik. Çox gözəl veriliş aparırsan. İndi məcburi köşkün olduğuna baxma da yaşayırıq. Allah dövlətimizi var eləsin. Bayrağınız gələsin. Elə də siz... Hamın yoldaşıdır. Bəli. Adınız nədir məlim? Mən Hacı Adil. Hacı Adil. Bəli. Mən Hacıyam, o da Məşədidir. Arzu eləyir, o da geçsin, gəlsin. Onun uşaq anasındır. Bax, onun medalını çəkmədim, bunu mühür dök. Çəkdi, elə şey olar. Mən medal olacağım. Onun iki kızı. Onun deyəndə sizin də həmin. Ha, biri. Hökumət onu kişiyə vermir də, arabada verir. Əziyyəti xanım çəkirdi ona görə. Bunlar sizin nəticələrinizdir, hə, balacalar? Bunlar nəticələrimdir. Bax, bu nəvəmdir. Nəvənizdir, maşallah, maşallah. Ən böyük nəvənizin neçə yaşı var? İndi qızım gəlir, böyük qızım. Ən böyük nəvəmin haradasa 8-ci təvəllüdüdür də. Siz də maşallah yaxşı qalmışsınız, baba. Neçə yaşınız var? Tez evlənmişəm, mən tək oğlanam deyin, tez evlənmişəm. Neçə yaşınızda evlənmişəm? Mənim haradasa 17 yaşım. Sizin də onda 16 yaşım. Yox, o məndən 19 yaşım var idi. Mən 2 yaş kişinin böyüyüm. Ən böyük nəvənin neçə yaşı var? Ən böyük nəvəmin yaşı 27. Sənsən? Yox, qardaşıdır, indi gələcək. Ondan sonra indi evlənən oğlandı. Özünüzün neçə yaşı var? Özümün 65-66-ya keçdim. Cavansızdır. Nəticələr, gəl bura görün. Gəl, gəl bura. Elə 2 dənə nəticəniz var. 7 gəlin, 7 gəlin, yox. 4-dür nəticə, 4-dür. 7 gəlin, 7 oğlan, Allah... Keçənlərin hamısına rəhmət eləsin, uşağın biri şəhid olub, yoxsa o da qalsaydı. 8 oğlan bu tək oğlana verib bu gözəl xanım. 2 dənə də qız. Hamımız xoşbəxtik, siz də xoşbəxt olasınız. Həmişə belə olur. Bax, xanım sizin şəklinizi ürəyinin başında gəzdirir. Bəs siz harada gəzdirirsiniz şəklini? Mən də cibimdə. Cibimdə, cibimdə, cibimdə. Cibimdə, cibimdə. Yox, sizdə də olar da, yəqin harası saxlayır. Mən qızı vurmuram, amma mən qoyuram dokumentin arasına.
Yaxşı, yaxşı, ha, yaxşı maşın. Ha, vallahi, çıxan da yox, burdan çıxardım.